Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Qazaxın 7 kəndi ilə bağlı məsələ delimitasiya mövzusudur. Dövlət Sərhəd Xidməti delimitasiya üzrə müvafiq komissiyada fəaliyyət göstərir. Bunu Dövlət Sərhəd Xidmətinin aparat rəhbəri general-mayor Elçin İbrahimov bugün keçirilən mətbuat konfransında deyib. O bildirib ki, delimitasiya işi başa çatdıqdan sonra demarkasiya işləri həyata keçiriləcək. Daha sonra isə bütün məsələlərdə olduğu kimi bu məsələ ilə əlaqədar da Dövlət Sərhəd Xidmətinin qarşısına qoyulacaq tapşırıqlar uğurla yerinə yetiriləcək deyə o vurğulayıb. Laçın rayonunun şərq hissəsində Sarıbaba yüksəkliyinin şimal-qərb istiqamətində qanunsuz erməni silahlı dəstəsinin bastırdığı piyada əleyhinə mina sahəsi aşkar edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun mühəndis qoşunlarının bölmələri tərəfindən ərazinin kəşfi aparılıb. Aşkar edilmiş minalar xüsusi hazırlıq keçmiş istehkam qrupu tərəfindən zərərsizləşdirilib. Avqustun 15-də bir gün ərzində minalanmış sahədən ümumilikdə 991 ədəd PMN-Y növlü piyada əleyhinə mina çıxarılaraq daşınıb və təhlükəsizlik qaydalarına riayət olunmaqla utilizasiya edilib. Qeyd edək ki, bu istiqamətdə aşkar edilən minaların hamısı Vətən müharibəsindən sonra 2021-ci ildə Ermənistanda istehsal olunub. Ermənilərin Laçın və Xocalıda törətdiyi yanğınlarla bağlı cinayət işi başlanılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, bir sıra media və sosial şəbəkə səhifələrində Azərbaycanın Laçın, Xocalı və digər rayonlarında ekoloji mühiti çirkləndirməklə ekosistemə zərər vurmaq məqsədi ilə müxtəlif yandırıcı material və maddələrdən istifadə edilərək meşələrin, yaşayış evlərinin yandırılmasını əks etdirən video görüntülər və fotolar yayılıb. Yayımlanan məlumatlarla bağlı Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən dərhal araşdırmalara başlanılaraq, həmin cinayətlərin kimlər tərəfindən törədilməsinin müəyyən edilməsi istiqamətində müvafiq prosessual hərəkətlər yerinə yetirilib. İlkin araşdırmalarla həmin yanğın hadisələrinin Azərbaycanın Laçın, Xocalı rayonlarının ərazisində törədilməsi və qısa müddətdə yanğınların lokallaşdırılaraq ətraf ərazilərə yayılmasının qarşısının alınması müəyyən edilib. Qeyd olunan faktlarla bağlı İstintaq İdarəsində Cinayət Məcəlləsinin 282.1 və 182.2-ci maddələri ilə cinayət işi başlanılmaqla hazırda təxirə salınmaz istintaq hərəkətlərinin icrası davam etdirilir. Azərbaycan ərazisində canlı təbiətin və təbii mühitin qorunması haqqında 1979-cu il tarixli Avropa Konvensiyasının tələblərini kobud şəkildə pozaraq ətraf mühitə qəsd edən, geniş, uzun sürən və ciddi ziyan vurmaq məqsədi ilə təbii sərvət hesab edilən qiymətli və çoxilli ağacları olan meşələri qəsdən məhv etməklə ekoloji terrorçuluq törədənlərin müəyyən edilərək cinayət məsuliyyətinə cəlb edilməsi istiqamətində qanuna müvafiq bütün tədbirlər görüləcəkdir deyə məlumatda qeyd olunub. Şabran rayonunun Zöhrəmli kəndi ərazisində biçilmiş taxıl sahəsində baş verən yanğınlar nəticəsində bir neçə ev yanıb. Məlumata görə, hazırda Ərazisiyə Fövqəladə Hallar Nazirliyinin ondan artıq yanğın söndürən avtomobili, canlı qüvvəsi və aviasiya dəstəsinin BY-200ÇS amfibiya təyyarəsi də cəlb olunub. İlkin məlumata görə, yanğın təhlükəsizliyini nəzərə alaraq Zöhrəmli kəndində sakinlər təxliyə edilib. Ukrayna polisinin əslən azərbaycanlı əməkdaşı bir neçə ay əvvəl itkin düşən Ruslan Musayev və ailəsi bugünlərdə tapılıb. Bu barədə Musayevin qohumu məlumat verib. O qeyd edib ki, Ruslan Musayev bir neçə gün əvvəl doğmaları ilə əlaqə saxlayaraq ailəsinin sağ-salamat olduğunu bildirib. Ukraynanın hüquq-mühafizə orqanlarının azərbaycanlı əməkdaşı hər şeyin qaydasında olduğunu qeyd edib. O qeyd edib ki, Ruslan Musayev bir neçə gün əvvəl doğmaları ilə əlaqə saxlayaraq ailəsinin sağ-salamat olduğunu bildirib. Ukraynanın hüquq-mühafizə orqanlarının azərbaycanlı əməkdaşı hər şeyin qaydasında olduğunu qeyd edib. Ruslan Musayev bununla belə hərbi zərurət baxımından harda olduğunu açıqlamayıb. Qeyd edək ki, Ukraynanın Mariupol şəhərində yaşayan azərbaycanlı ailəsi ilə birlikdə martda itkin düşmüşdü və qohumları bir neçə ay idi ki, onunla əlaqə saxlaya bilmirdilər. Xatırladaq ki, Musayev Mariupol şəhərinin polis idarəsinin zabitidir. O, polisdəki nümunəvi xidmətləri ilə dəfələrlə fərqlənib və mükafatlar alıb. Ukraynada döyüşlərdə azərbaycanlı döyüşçü həlak olub. Ukraynanın Zaporojye vilayətinin Azərbaycanlılar Konqresinin sədri Vahid Təhməzovun məlumatına görə, bu, əslən Zəngilan rayonundan olan Ukraynada Gürcü legionunun əskəri Ağalarov Elşad Ağalarovludur. O, Donetsk vilayəti istiqamətində həlak olub. Təhməzov bildirib ki, hazırda Konqres onun cənazəsinin Azərbaycana göndərilməsi məsələləri ilə məşğuldur.
Ukraynanın Beyrut'taki səfirliyi Livandan göndərildikdən sonra limanlarını tərk edən ilk taxıl yüklü gəmi Razoni'nin aqibətindən xəbərsizdir. Razoni'nin yükünü Livanda alınmadığı üçün başqa yerə satdığı iddia edilir. Avqustun 1-də Odessa'dan yola çıxan və içərisində Ukrayna qarğıdalısı olan Sierra Leone bayraqlı Razoni gəmisi Türkiyədə yoxlanılıb. Toyuq yemi olaraq istifadə ediləcək 26 ton qarğıdalını Livandakı alıcı müqavilənin müddət ərzində yerinə yetirməməsi səbəbindən almayıb. Razoni adlı gəmidən son 3 gündür xəbər yoxdur. Heç bir izləmə cihazı olmayan gəmi sonuncu dəfə Kipr adasının şərq sahilində görünüb. Qarşıya qoyulmuş hədəflərə çatmaq üçün hərbi baxımdan Ukraynada nüvə silahını tətbiq etməyə ehtiyacı yoxdur. Bu barədə Rusiya Müdafiə Naziri Sergey Shoigu bildirib. O, Rusiyanın nüvə yaxud kimyəvi silah tətbiq edəcəyi barədə yayılan xəbərləri təxribat adlandırıb. Sergey Shoigu Ukraynada qənimət kimi ələ keçirilən qərb istehsalı olan silahları öyrəndiklərini də əlavə edib. Ermənistanda Zvartnost hava limanına bomba qoyulmasına dair məlumat yayılıb. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Lakin limana bomba qoyulması barədə xəbər öz təsdiqini tapmayıb. Xatırladaq ki, daha əvvəl metroya da bomba qoyulmasına dair iddialar yayılmışdı, lakin bu xəbərdə öz təsdiqini tapmamışdı. Ruslar Kırımdan daxil olaraq Zaporojye vilayətinin Melitopol şəhərini sürətlə ələ keçirdilər. Bunu Melitopolun meri İvan Fyodorov deyib. Melitopolun sürətlə ələ keçirilməsi düşmən qoşunlarının Kırımdan daxil olması səbəbindən baş verib. Biz bunu aydın başa düşürük və bunu dövlətimizin hər bir vətəndaşı bilir, deyə o bildirib. Fyodorov qeyd edib ki, Ruslar Xerson vilayətindən keçiblər və buna görə də məsuliyyət əsasən bu bölgəyə nəzarət edən xüsusi xidmət orqanlarının üzərinə düşür. Bugün mənim bunu kimin, nə vaxt və necə etdiyini demək səlahiyyətim yoxdur. Çünki biz müharibə dövründə yaşayırıq və bundan bizə bütövlükdə dövlətimizə qarşı istifadə oluna bilər. Müvafiq güc strukturları artıq bununla məşğuldur, deyə o vurğuluyor. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 17-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 24-28, gündüz 34-39 dərəcə, Bakıda gecə 25-27, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət 50-55% təşkil edəcək. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gəlincə, əsasən mülayim cənub-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 28-29, cənub çimərliklərində isə 29-30 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 22-26, gündüz 35-40 dərəcə, bəzi yerlərdə 42 dərəcəyə dək isti, dağlarda gecə 15-20, gündüz 27-32 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlik bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.